Salam, hər vaxtınız xeyir. Bugün sizlərin istəyi ilə Snickers cheesecake hazırlayıram. Bizə 400 gram şokoladlı sadə piçeniya lazım olacaq. Mən Lyubyatovanın şokoladlı piçeniyasından istifadə edirəm. Siz də sevdiyiniz, dadını bəyəndiyiniz hər hansı birindən istifadə edə bilərsiniz. Piçeniyaları xırdalayıb blender çaşqasına yerləşdirək. Ovuntu halına gələnə dək qarışdıraq. Uyğun bir qaba boşaldıb, üzərinə 130 gram əridilmiş kərə yağı əlavə edib çox yaxşı qarışdıraq. Yağlı kağız sərilmiş diametri 20 cm formanın içərisinə əlavə edib, hər tərəfinə bərabər yerləşdirək. İlk öncə kənarlarından başlayaq. Daha sonra stakan altılığı ilə üzərindən basaq. İçliyi hazırlayana kimi bunu hələlik soyuducuya yerləşdirək. Uyğun bir qaba 400 gram krem peynir və 150 gram şəkərli pudra əlavə edib, hamar kütürü olana dək qarışdıraq. Pudranı şəkər tozu ilə də əvəz etmək olar. Daha sonra 2 yumurtanı bir-bir əlavə edək. Qeyd edim ki, içliyi üçün bütün ərzaqlar otaq istiliyində olmalıdır. Ardıca 200 gram xama və 150 gram 33%-lik qaymaq əlavə edib bir daha qarışdıraq. Son olaraq 20 gram qarğıdalı nişastası və bir paket vanilin əlavə edib son dəfə qarışdıraq. Cheesecake-i su hamamında bişirəcəyimiz üçün formanın kənarlarını su keçirməsin deyə folqa ilə bükək. Daha böyük bir qabın içərisinə yerləşdirib içliyə əlavə edək. Biraz bu şəkildə çalxalayıb, içliyin hər tərəfə bərabər yayılmasına kömək edək. Formanın içərisini yarıya kimi qaynar suyla dolduraq. Əvvəlcədən isidilmiş 180 dərəcəli sobanın alt-üst rejimində 30 dəqiqə bişirib, daha sonra sobanın xodunu 150 dərəcəyə endirib 45 dəqiqə daha bişirək. Vaxt tamam olduqdan sonra sobanın altını söndürüb, cheesecake-i sönük sobanın içərisində 1 saat daha saxlayıb, daha sonra çıxardaq və ev şəraitində tam soyudaq. Karamel üçün kiçik bir qazan. Qazancaya 200 gram şəkər tozu, 3 xörək qaşığı yarım su və 1 çay qaşığı limon şirəsi əlavə edib yantar rəngi alana dək orta xodda bişirək. Karamel istədiyimiz rəngi aldıqdan sonra üzərinə 30 gram kərə yağı əlavə edib yağ əriyənə dək dayanmadan qarışdıraq. Yağ təməridikdən sonra 200 ml qaymağı az-az əlavə edib dayanmadan qarışdıraq. İstifadə etdiyim qaymaq 33%-likdir. 1 dəqiqə daha bişirək və hazırdır. Qaynar olduğu üçün duru görünə bilər. Soyduqdan sonra qatılaşacaq. Karamel soyduqdan sonra üzərinə 1 stakan qovrulmuş yer fındığı əlavə edib qarışdıraq. Soyumuş cheesecake-in üzərinə əlavə edib hər tərəfinə bərabər yayaq və minimum 4-5 saatlıq və ya yaxşı olar ki, bir gecəlik soyducuya yerləşdirək. Mən bir gecə dincəltdikdən sonra servis edirəm. İnanılmaz dadlı, yumuşaq, çox zərif alındı. Siz də mütləq hazırlayıb nəticəni mənimlə bölüşün. Bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Sonda qeyd edim ki, daha çox və maraqlı reseplər üçün məni Instagram səhifəmdən də izləyə bilərsiniz.